Dağılmış binanın altından çıxarılan, Suriyada baş verən ən son qırğının ən gənc qurbanlarından biri yaxındakı maşına aparılır. Bazar günü paytaxt Dəməşq yaxınlığında üsyançıların nəzarət etdiyi Şərqi Qutada hava hücumları davam edir. Ən son bombardıman BMT Təhlükəsizlik Şurasının 30 günlük atəşkəsin lehinə səs verməsindən sonra baş verib. Qətnamə qəbul olunandan dərhal sonra ABŞ-ın BMT-dəki nümayəndəsi Nikki Haley Rusiyalı həmkarlarını səs verməni ləngitməkdə günahlandırıb. Every minute the council waited on Russia. Şuranın Rusiyanı gözlədiyi hər dəqiqə Suriyada insanların istirabları artırdı. Bütün bu gözləmədən sonra qətnamədə bir-iki söz və virgüldən başqa heç nə dəyişmədi. Rusiya nümayəndələri Moskvadan göstəriş gözlədiyinə və ya Suriya nümayəndələri ilə müzakirələr apardığına görə Suriya xalqı ölməməlidir. Or to discuss it with the Syrians. Suriya prezidenti Bəşər Əsədin əsas müttəfiqi Rusiya ABŞ-ın ittihamlarına cavab verib. Terrora qarşı mübarizənin məqsədi şübhəli qanunluğu olan geosiyasi gündəmin qəbul olunması müdafiə etmək olmamalıdır. ABŞ isə hazırda Suriyada bunu edir. А это то, чем занимаются сейчас Сирия и США. Британияда фәалиет göstərən yardım qrupu ötən həftə başlayan bombardman kampaniyası nəticəsində ölənlərin sayının 500-ü ötdüyünü bildirir. Suriyadan 2000 kilometr uzaqlıqda olan Papa Francis Suriya xalqına ərzaq və dərmanın çatdırılması üçün zorakılıqlara son qoyulmasına çağırıb. Deməkdə isə yerli xalq bu atəşkəsin üsyançılarla hökumət qüvvələri arasındakı döyüşlərə konkret təsirinin olacağına şübhə ilə yanaşır. Biz ölkəmizin izdırabdan qurtulmasını istəyirik. Quta, Hələb, Hama, Dera. Mən bütün Suriyanın izdırabdan qurtulmasını istəyirəm. Lakin Suriya probleminə həl hələ də əl çatmaz görünür.